إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد. Demek kardeşler Hoca Allah'ın müvaffakiyetiyle biz keçen mövzuda insanlarla güzel ahlakla davranmak hakkında yani danıştık. Şeyh Hüsten buyurdu ki ve Peygamber sallallahu aleyhi ve sellem deyende ki ve insanlarla güzel ahlakla davranmak, Şeyh Hüsten buyurdu ki bu insanların senin üzerinde olan hakkıdır. Yani insanların hakkıdır ki onlarla güzel ahlakla davranasın. Ve güzel ahlakın fəzilətlərindən bir çox hadisler oxuduq onun fəzilətinə dair. Ve bu gündə inşallah Allah'ın izniyle bu insanlarla güzel ahlakla davranmak nedir ondan inşallah danışacak. Yani Şeyh Hüsten burada bu haqda danışır ki, yani necə etsən sən insanlarla güzel ahlakla davranmış olarsan. Ve buyurur ki Şeyh Hüsten, güzel ahlakı, insanlarla güzel ahlakla davranmağı deyir, özündə əhatə eləyən nedir? Senle deyir, əlaqanı kəsənlə sənin əlaqə qurman. Səndən salamı kəsənlə səni salam vermən, ona ikram etmən. Səndən bir adam əlaqəni kəsib, əlaqə qurmur səndən. Qohumluq əlaqələrini kəsib və s. dostluq. Sənin ondan əlaqə qurman. Ona dua etmən. Ondan bağışlanma diləm, ona istiğfar etməyin. Onu tərifləməyin. Onu ziyarət etməyin. Səni bir şeydən məhrum edənə sənin ikram etməyin. Ona elm öyrətməyin və yaxud da məsələn ona hər hansı bir malla və s. fayda verməyin. Və sənə zülm edəni sənin bağışlamağın. İstər bu sənin qanın olsun, malın olsun, irzin olsun, ya məsələn ola bilər sənin qeybəti eləyib, səndən mamlıq eləyib, sənin pisliyə danışıb, söyüb, təhqir eləyib və s. Onu deyir bağışlamağın. Bunların deyir bəziləri vacibdir, bəziləri də müstəhəb. Yəni ən az dərəcəsi nədir? Müstəhəb. Bax fikir ver, burada Şeyh Hüsten nə buyurur? Yəni gözəl əxlaqın nə olduğunu bizə izah eləyir. Gözəl əxlaq, insanlarla gözəl əxlaqla davranmaq buymuş. Yəni o sənə güləndə sən də ona gül. O sənə salam etsə, yox. O sənə əlaqə quranda sən də ona əlaqə qurursan. Yox, Şeyx indi Şeyx Süleyman Ar-Ruhi Hafizullah qəşəng burada izahlar gətirir. Şeyx Süleyman Ar-Ruhi Hafizullah buyurur ki, yəni Şeyx Hüsten burada deyəndə ki, yəni insanlarla gözəl əxlaqla davranmaq onlar səndən əlaqəni kəsdikdə sənin onlarla əlaqə qurmağındır. Şübhəsiz ki, burada da ən yaxından başlayır. Tutaq ki, sənin həm valideynlərin var, həm qardaşların var, həm uzaq qohumların var. Sən çalışsan ən yaxından başlasan qohumluq əlaqələrini gücləndirməyə. Yəni ən yaxın sənə kimdirsə onlardan. Sonra da digərləri ilə. Və həmçinin bunlardan sonra gəlir elm əhli ilə əlaqələr qurmaq və qonşularla əlaqələr qurmaq. Yəni bunların deyir ən əzəmətlisi nədir? Sənlə əlaqəni kəsənlə əlaqə qurmaq. Necə ki Peyğəmbər sallallahu aleyhi və səlləm hədislərin birində buyurur ki, "Leysəl vasilu bil mukafi." Yəni əlaqələri quran, qohumluq əlaqələrini gücləndirən quran qarşılıqlı, bunu qarşılıqlı edən deyil. "Vəlakinnəl vasilu lladhi izə qutiət rahimuhu vasləh." Amma deyir, həqiqətən, yəni gerçək qohumluq əlaqələrini quran, əlaqələri gücləndirən kimdir? Qohumu deyir ondan əlaqəsini kəsdikdə, əlaqələr kəsildikdə onunla əlaqəni yenidən qurandır deyir, gücləndirəndir. Yəni əsl, həqiqi əlaqələri qurmaq bu cür olur. Yəni sənlə kimsə əlaqəni kəsib, sən onunla əlaqələri yenidən qurursan, bərpa eləyirsən. Əgər əmisi deyir onunla əlaqə saxlayırsa, qohumluğa, bu da onunla deyir əlaqə saxlayır. Yox, əgər əmisi deyir onunla əlaqəni kəsərsə, bu da onunla əlaqəni kəsir. Bu nədir? Qarşılıqlı. Qarşı tərəf necə davranırsa, bu da o cür davranır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, həqiqətdə bu qohumluq əlaqələrini qorumaq bu cür deyil. Sən məni ziyarət etsən, mən də səni ziyarət edirəm. Sən mənə əlaqə saxlasan, mən də sənə əlaqə saxlayıram. Qarşılıqlı. Yəni birə-bir. Bu, yəni həqiqi qohumluq əlaqələrini saxlamaq bu deyil. Həqiqi qohumluq əlaqələrini qurmaq odur ki, hətta qohumun səndən əlaqəni kəssə belə, sən ondan əlaqəni kəsmirsən. İnsanlar ona üz çevirsə, o insanlardan üz çevirmir. İnsan məsələn, qohumdur, üz çevirib.
Sən məsələn, sən əlaqə saxlamır və sər, amma sən ondan üz çevirmirsən, sən ondan neysən? Hərislik göstərirsən ki, ondan əlaqə saxlayasan və bu da gözəl əxlaq sahiblərinin işidir. Yəni gözəl əxlaqla davran deyəndə insanlarla, insanlar səndən əlaqəni kəsdikdə ondan əlaqəni qurmaqdır. Necə ki deyir, bəzi alimlər deyirlər ki, insanlar bu qohumluq əlaqələrində, qohumluq əlaqələrini qorumaqda, əlaqələri qurmaqda 3 növdürlər. Birincisi vasilun və mukafi və qati. Birincisi deyir, əlaqələri yaradandır. Əlaqələri özü qurandır. Hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisdə bildirən kimi. İkincisi qarşılıqlı eləyəndir. İkincisi qarşılıqlı eləyəndir. Üçüncüsü isə kəsəndir. Əlaqələri kəsəndir. İndi bunun da izaha gəlir. Yəni vasil kimdir? Yəni qohumluq əlaqələrini quran kimdir? O tercih edilmir. İnsanlar tərəfindən o önə çəkilmir. Yəni məsələn ziyarət etmək məsəl üçün ziyarət etməkdən danışdıqsa onu qohumları ziyarət eləmir. O ziyarət eləyir qohumlarını. Bu əsl əlaqələri quran deyir budur. Qohumlarını özü ziyarət eləyir. Onlar bununla qohumluq əlaqələri məsələn kəsirlər, gəlmirlər, getmirlər, onu tercih etmirlər, nə qonaq çağırmırlar məsəl üçün və ya nə onu ziyarət eləmir, amma bu sırf qohumluq əlaqələrini gücləndirməkdən ötürü, qoruyub saxlamaqdan ötürü ziyarət eləyir. Əmisini, dayısını, xalasını və s. digər qohumları ziyarət edir bu qohumluq haqlarını qorumaqdan ötürü, gücləndirməkdən ötürü. Və qarşılıqlı edən ikinci qism insanlar kimlərdir? Qarşı tərəfin verdiyindən artığını ona vermiş. Yəni qarşı tərəf ona nə verirsə, bu da onu verir. Məsəl üçün, əgər deyir, əmim deyir məni ayda bir dəfə ziyarət eləyərsə, mən də onu ayda bir dəfə ziyarət eləyərəm. O ayda bir dəfə zəng eləyərsə, bu da ona ayda bir dəfə zəng. O ancaq bayramdan bayrama bir dənə təbrik yazar, bu da ancaq bayramdan bayrama. Yəni ki, onun etdiyindən bir qram artıq heç nə eləmir. Bu da nədir? Bu da qarşılıqlıdır. Yəni ikinci qrup insanlardır ki, bunlar ancaq qarşılıqlı eləyir. Kim ona nə eləyirsə, ancaq o qədər nə eləyir. Üçüncü qism isə nədir? Əl-qafi. Onlar əlaqələri kəsənlərdir. Bu da bu qrup insanlar kimlərdir? İnsanlar onu tərcih eləyirlər, amma o heç kəsi tərcih eləmir. Məsəl üçün, kimsə gəlir onu ziyarət eləyir, kimsə onu sayır bir zəng gəlib halını, əhvalını soruşur, xəstələnəndə ziyarət eləyir və s. Yəni onun haqqında maraqlanır və s. belə. Amma bu isə heç kimdən nə əlaqə qurmur, nə ziyarət eləmir, nə halını, əhvalını soruşmur. Bunun da deyir bir çox səbəbləri var. Bu da yəni özünü üstün tutmaq, təkəbbürlük kimi məsəl işlərdir. Ola bilər ki, yəni bu deyir, onun bir məsəl elmi dərəcəsinə görə ola bilər və ya vəzifəsinə görə ola bilər və ya məsəl üçün puluna, malına görə ola bilər. Yəni bu səbəblər. Yəni məsəl üçün belə deyək ki, nəsildə ən zəngin adamdır. Deyir, hamı məni ziyarət eləməlidir. Hamı mənim halımı soruşmalıdır. Hamı mənim xəstələndə məni ziyarət eləməlidir. Mənim maraqlanmalıdır, zəng eləməlidir, hörmət eləməlidir və s. Amma özünə gələndə özünü onların səviyyəsinə salıb belə deyək ki, nə onları ziyarət eləmir, nə onların halını, əhvalını soruşmur. Yəni özünü onlardan üstün tutur. Və yaxud da ki, məsələn, vəzifəyə görə və s. səbəblərə görə ola bilər. Bu qohumluq əlaqələrinin kəsəndir və şeyx buyurur ki, bu əfətul əsr. Bu əsrin deyir bəlasıdır budur. Bu, əsrin fəlakətidir, bəlasıdır bu. Yəni, insanlar həqiqətən delədir. Baxırsan ki, Allahın rəhm etdiklərindən başqa şübhəsiz ki, yəni Allahın rəhm etdiyi daim xeyir üzərində olan insanlar hələ də var, həmişə də olacaq. Amma baxırsan ki, yəni şeyx buyurduğu kimi, yəni bu əsrimizdə, bu əsrlərimizdə bu cür bəlalar daha çoxalır. Yəni bu cür insanlar daha çoxdur. Yəni məsələn, məqama hər kəs məsəl üçün öz təbəqəsi ilə əlaqə qurur. Zənginlə, kasıb məsəl kasıb qohumdursa onun məsəl toy eləyir, taxta oyuna çağırmır. Deyir kasıb qohumdur. Amma zəngin qohumunu çağırır. Və ya da kasıb qohum onu toyuna çağırır, onun toyuna getmir. Zəngin qohum çağırır, onun toyuna gəlir. Məsəl üçün. Hələ mən gündəlik ziyarətlərdən danışmıram. İndi toy aydan ildən bir dəfə olan bir şeydir də. Yəni ən nadir olan. Baxırsan ki, yəni bu cür yəni insanlar təkəbbürlük, böyüklənmə göstərirlər və bunlar da qohumluq əlaqələrini kəsənlər hesab olunur. Allah qorusun. Bu həqiqətən çox pis bir xislətdir. Yəni möminə, müsəlmana yaraşmayan bir sifətdir ki, uca Allahdan deyirəm ki, bizləri bu cür naqis və pis sifətlərdən uzaq eləsin. Amin. Məsələn, şeyx buyurur ki, bax, indi deyir, baxırsan ki, insanlar bir binada yaşayırlar. Bir binadır, bir çox insanlar orada yaşayırlar. Bir il, iki il, üç il, beş il orada bir binada yaşayırlar, deyir. Amma onlardan heç biri öz qonşusunu tanımır. Öz qonşusunu tanımır, bilmir qonşusunda yaşayan kim. Tax ki, deyir, gedirsən,
Hələ deyir, mən deyir, ziyarət etmək, başqa şeylər demirəm. Sadəcə adını belə bilmir. Kimliyini belə bilmir ki, onun qonşusunda yaşayan kimdir. Məsəl üçün deyir, gəlirsən binaya, axtarırsan kimisə, soruşursan ki, filan kəsi tanıyırsanmı, buradadırmı o? Deyir, Allah, vallahi mən tanımıram, bilmirəm. Buradadırmı, burada yaşayırmı, kimdir, tanımıram. Halbuki qapı bir qonşusudur. Bunun üzərinə vacib olan odur ki, qonşuluq əlaqələrini qursun, onunla, məsəl üçün, halı ilə maraqlansın və s. Nəinki halı ilə maraqlanmaq, nəinki ziyarət, heç onun adını belə bilmir. Qonşunu, illərlə də qonşusu bir binada, bir blokda, bir mərtəbədə yaşayırlar, tanımır, adını belə bilmir. Bu deyir, nədir? Bəladır. Hanı deyir gözəl əxlaq? Hanı deyir insanlarla gözəl müamilə etmək? Yoxdur. Bu artıq, yəni, bu əsrin, belə deyək ki, bəlasına çevrilmiş bir müsibətdir. Yəni, yaraşan odur ki, yəni, insan öz qonşuları ilə, öz qohumları ilə əlaqələrini qursun. O əlaqələri kəsmək olan səbəblərdən uzaq dursun. Hansı ki şeylər, yəni, insanların arasında əlaqələri kəsir, onları bir-birindən uzaqlaşdırır, soyudur, onlardan uzaq dursun. Və həmçinin, deyir, bəzi səbəblər var ki, deyir, insan, deyir, bu səbəblərə görə əlaqələri kəsir. Kəsə bilər. Amma deyir bunda mütləq buna baxılmalıdır ki, hansı səbəbə görə əlaqələri kəsir. Məsəl üçün əsl odur ki, əlaqələri qurmaq lazımdır, əlaqələri gücləndirmək lazımdır. Amma elə ola bilər ki, əlaqələri kəsmək də məsəl üçün düzgün olar. Məsəl üçün bəzi insanlar deyir, əlaqələri kəsir və öz nəfsi istəyindən kəsir. Məsəl üçün deyir ki, soruşanda ki, niyə filan kəsin əlaqəni kəsmirsən, niyə onunla əlaqə qurmursan? Deyir ki, səbəblər var. Mənim öz səbəblərim var, mənim öz fikirlərim var. Amma, deyir, gəlin baxaq görüm, nədir bu səbəblər? Yəni, sən filan kəsdən tutaq ki, əvvəllər əlaqəm var idi, amma indi əlaqəni kəsmirsən, əlaqə saxlamırsan. Səbəb nədir? Deyir ki, mənim səbəblərim var. Bu səbəblər deyir, ya dini ola bilər, ya da dünyavi səbəblər ola bilər. Əgər dünyavi bir səbəbə görə sən kimləsə, bir dostunla, bir qohumunla, bir qonşunla və s. əlaqəni kəsmirsənsə, bunun deyir, iki halı ola bilər. Birinci hal odur ki, həmən o sənin belə deyək, əlaqəni kəsdiyin adam səni söyüb, səni təhqir edib, sənə əziyyət verib. Hər hansı bir şəkildə səndən, yəni ki, belə deyək ki, xətirvə deyib səni incidib. Bu zaman deyir, Allah sənə 3 gün onunla əlaqəni kəsməyə sənə icazə verib. Sənə fürsət verib ki, 3 gün onunla əlaqəni kəsəsən, amma deyir, Muhsinin əməli isə daha yaxşı davranan, daha xeyrxalq insan edəcəyi o idi ki, heç onu da eləməsin. Yəni, o üç günü də heç əlaqəni kəsməsin. Amma əgər deyir, tutaq ki, səni kimsə incidibsə, sənə əziyyət veribsə, sənin haqqındır ki, dünyavi cəhətdən üç gün onu tərk eləyə bilərsən. Necə ki, Peyğəmbər s.ə.v. hədislərin birində buyurur ki, Lə yəhillu li muslimin ən yəhcura əxahu fəvqa thələtin. Müsəlmana deyir, icazəli deyir ki, öz qardaşını 3 gündən artıq tərk eləsin. 3 gündən artıq onunla əlaqəni kəssin, tərk eləsin. Yəltəqiyəni fəyu'ridu hədə və yu'ridu hədə. Onlar deyir, qarşılaşırlar, bu ondan üst çevirir, o da bundan üst çevirir. Yəni, bu əlaqələri yəni, kəsilmiş insanlardan gəlir söhbət. Və xayruhum əllədi yəbdəu bissələm. Onların ən xeyirlisi deyir, salama birinci başlayandı. Bax, 3 gündən, müsəlmana deyir, halal deyil ki, öz qardaşını 3 gündən artıq tərk eləsin. 3 gündən artıq ona salamı kəssin, ondan uzaq dursun. Tutaq ki, hər hansı bir incimə olub, hər hansı bir məsəl üçün onu əziyyət verib və s. 3 gündən artıq icazələr deyir ki, onu tərk eləsin. O deyir, bir-birindən qarşılaşanda bununla üzrü çevirir, onunla üzrü çevirir, inciyiblər bir-birindən. Amma deyir, onların ən xeyrlisi kimdir? Salama birinci başlayan. 3 gündən artıq isə icazəli deyil. Necə ki, bunu da İmam Buxari rahimahullah rəvayət edib, səhiddir, yəni hədis. Yəni, şeyx buyurur ki, Allah sənə öz nəfsindəki o, içindəki o sıxıntını aparmaqdan ötürü, o incikliyi götürməkdən ötürü 3 gün sənə vaxt verib, fürsət verib ki, hansı ki, bu 3 gün müddətinə, deməli 3 gün verilibsə bu fürsət, deməli 3 gün kifayətdir ki, sənin o sıxıntın geçsin, bəli. Deməli 3 gün kifayət eləyir əslində. Demək, nə qədər sənə tutaq ki, xətirvə dəymiş olsa da, bu 3 gün kifayət eləməlidir ki, sən soyuyasan, belə deyək ki, ondan incikliyin geçsin. Amma deyir, kim ki, 3 gündən artıq bunu uzadarsa, 3 günlə kim 3 gün ərzində o sıxıntısı, o incikliyi getməzsə, o adamda deyir, deməli, xeyir yoxdur. Çünki Peyğəmbər sallallahu aleyhi ve səlləm xeyirliyi 3 gündən
Yəni əhatə eləyib. Həmən bu əlaqəni kəsməyi 3 gündən əhatələndirib. Deyir ki, bir müsəlmana halal deyir ki, 3 gündən çox qardaşına əlaqəni kəssin. 3 gündən çox kəsmə. Deməli nədir? Əgər 3 gündən artıq sən uzadırsansa bu incikliyi, bu belə deyək ki, küsməyi, əlaqə kəsməyi, deməli nədir? Səndə müəyyən bir problemlər var. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm xeyirliliyi salama birinci başlayana verir. Yəni kim ki onlardan küsüblər, kim ki salama birinci başlayar, kim ki salamı verər, bu deyir daha yəni xeyirlidir. Burada birinci səbəb də nədir? Əlaqəni sən kəsmisən konkret. Səbəb də nədir? Söyüb, təhqir eləyib, sənə əziyyət verib, incidib və s. Ortada konkret bir səbəb var. İkincisi isə odur ki, heç bir səbəb yoxdur, sadəcə əlaqələr kəsilib. Bax, bir var ki, sən kəsəsən qəsdi bir şəkildə, bir də var ki, sən ondan uzaq düşmüsən. Məsəl üçün, ola bilər ki, sən hansısa bir məqamda çalışırsan, hansısa bir vəzifədə və yaxud hansısa bir işdəsən, ondan qarşılaşmırsan. Həmən, məsəl üçün, qardaşınla qarşılaşmırsan, buna deyir, məqsədli şəkildə əlaqələri kəsmək deyilmiş. Olur da ki, insan, məsəl üçün, hər hansı bir qardaşına aylarla rastlaşmırsan. Aylarla, məsəl üçün, onunla qarşılaşmırsan. Amma sənin ondan əlaqəni kəsmək deyə məqsədin yoxdur. Elə bir məqsədin yoxdur. Amma nə vaxt rastlaşsan, yenə də ondan gözəl bir şəkildə müamilə edirsən, münasibət göstərsən, bu ikinci haldır. Yəni, dünyavi cəhətdən. Bundan üçüncüsü yoxdur. Ya o sənə əziyyət vermiş olmalıdır dünyavi cəhətdənsə, bu da 3 gündür. 3 gündən artıq icazədir. 3 gündən sonra artıq barışmalısan. Xeyirlisi də birinci salama başlayan. İkincisi də odur ki, nə inciməmisən, nə sənə əziyyət verməyib, heç bir səbəb yoxdur. Sadəcə müəyyən bir dünyavi işlərə görə, səbəblərə görə sonra uzaq düşmüsən. Amma əlaqəni qəsdli bir şəkildə kəsməmsən. Bu ikisindən qırağa çıx. Bu dünyavi cəhətdən olarsa, şəriətdə deyir səndən tələb olunarsa ki, ondan əlaqəni kəsəsən, bu da bu zaman deyir artıq həcr məsələsi gəlir. Həcr məsələsi ortaya çıxır. Buna həcr deyilir yəni. Məsəl üçün, qardaşını, hər hansı bir müsəlmanı, məsəl üçün, sırf dini bir səbəbə görə, şəriətin tələb etdiyinə görə onu həcr edirsən. Bu da onun məsləhəsi üçün olur ki, o, məsəl üçün, xataya düşübsə, hər hansı bir, məsəl üçün, bidətə düşübsə, ondan çəkinsin. Amma deyir, yaraşan odur ki, lazım olan, vacib odur ki, sən onunla əlaqəni kəsmədən öncə onu islah etməyə çalışasan. Əlaqəni kəsmədən öncə islah etməyə çalışasan, ona nəsihət eləyəsən, çünki sən ona xeyir istəyirsən. Yəni, bu tərk etməyin, bu hicrin məqsədi elə odur ki, sən həcr edərkən insanı istəyirsən ki, o islah olsun, o xatasından dönsün. Deməli, nə eləməlisən? Xeyir istəyirsən onun üçün, deməli, həcr etmədən qabaq ona nəsihət eləməlisən. Onun bu birinci dillə, gözəl bir öyüd nəsihətlə, səndən olmursa başqa onun tanıdığı başqa bir adamın vasitəsi ilə, sözünü qabul etdiyi başqa bir adamın vasitəsi ilə, çalışmazsan ki, onu neynəyəsən, həmən o xətasından döndürməyə çalışasan, birinci. Yoxsa deyir, indi deyir, bəzi deyir insanlar qardaşını deyir, tərk eləyir, onu tərk eləyir, amma qardaşı nə üçün onun tərk olunduğunu heç bilmir. Baxır ki, bir nəfər qardaşlarından biri onu tərk eləyib, nə salam vermir, nə onun, məsəl üçün, dəvətinə icabət eləmir, onun əlaqələri tamamilə kəsib. Amma o tərk olunan bilmir ki, nəyə görə tərk olunub. O tərk eləyən gəlib bir gün çəkib onu qardaşıq da, ya müsəlman, demir ki, bax, məsəl üçün, ey mənim əz qardaşım, bax, sən bu filan xəta üzərindəsən. Gəl bu xətadan dön, bu doğru deyil və s. gözəl bir şəkildə bunu nəsiyyət eləmir. Sadəcə nə eləyir? Mücərrəd olaraq tərk eləyir. Bu deyir, olmaz. Heç deyir, qardaşı deyir, bilmir ki, nəyə görə deyir, tərk eləyir. Amma əsl olan nədir? Mütləq ona, əgər məsəl üçün, həqiqətən həcr olunacaq bir xəta eləyirsə, mütləq ona nəsiyyət eləyir, həcr eləməkdir, onu tərk eləməmişdən qabaq, onu nəsiyyət eləmək lazımdır, ona gözə öbür şəkildə baş salmaq lazımdır, onu xeyir istəmək lazımdır, yəni. İslah etmək niyyətin varsa, yəni bu cür etməlisən. Amma yox, sən əgər mücərrədən elə hər hansı bir mütaq ki, qardaşına sənin xəta, hətta bəzən olur ki, heç xəta etməyib qardaşı. Sən zənn edirsən ki, o xəta eləyib. Və hər hansı bir dedikoduya görə, qilə və qalə, belə dedilər, haradan eşitmirsən, belə dedilər, eşitmişəm, filan kəs dedi, bəli, pis sən üzərə tərk etsən, heç həqiqətdə heç ortada elə bir şey də yoxdur. Bu isə tərk eləyir, həcr eləyir, salamı kəsir və s. Yəni, bunlar nədir? Şəriyyətin, belə deyək ki, əhkamlarını düzgün yerinə oturtdurmamaqdır. Həcr var, bu cür tərk etmək var şəriyyətində, amma doğru düzgün bir şəkildə onu tətbiq edəməlisən. Amma sən əgər onu doğru düzgün tətbiq eləmirsənsə, doğru düzgün bir şəkildə sən onu tətbiq eləmirsənsə, ortaya nə çıxır? Fəsad çıxır. İslah çıxmır. Burada məqsəd islahdır. Həcr eləməkdə məqsəd islahdır. Amma sən ortaya nə çıxardırsan? Fəsad çıxardırsan. Doğru düzgün bir şəkildə
bu dini səbəblərə görə şəriətdə icazə verilən bir şəkildə həcr olunarsa, burada da deyir konkret müddət yoxdur. Məsələn, dünyavi cəhətdən dedi ki, 3 gün. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, 3 gündən artıq qardaşının həcr eməyi düzgün deyil. Amma dini səbəbdən olarsa və düzgün tətbiq edilərsə, bu şeylər hamısı mühümdür. Yəni düzgün tətbiq olunarsa, burada artıq konkret bir müddət yoxdur. Nə qədər? Bəli, o islah olana məqsəd, çünki islah olunur. O islah olana kimi sən onu həcr eləyə bilərsən və bu da deyir, şeyx buyurur ki, bu da uzun bir mövzudur. Bu haqda mən danışmaq olar. Başqa da bizim isə deyir, burada deyir məqsədimiz, yəni insanlarla əlaqəli kəsmək deyəndə məqsədimiz məqsədli şəkildə, qəsdli bir şəkildə əlaqələri kəsməkdən gedir söhbət ki, insan bilərək qardaşının əlaqəsini kəsir. Yenə də şeyx buyurur ki, yox, əgər sən ondan sadəcə olaraq rastlaşmazsansa, müəyyən bir dünyəvi səbəblərə görə, işə görə və s. Ondan rastlaşmazsansa, bu qınanılmır. Qınanılmır yəni. Sən ondan məqsədin əlaqələri kəsməkdir. Qınanılan hansıdır? Bilərəkdən. Bilərəkdən. Qəsdli bir şəkildə qardaşınla əlaqələri kəsməkdir.